Ay, noxuda edirəm də. Salam, kanalıma xoş gəldiniz. Bu günləri Azərbaycanın ən məşhur şəhərlərindən biri olan Qubanın Qubada bir gün çəkirəyik. Bu Belə də. Hə, bu mənim ilk vlog videomdur. Əgər vlog videolarına aid daha başqa bir kanal istəyirsinizsə, abunə olmağı unutmayın. Xoşuma durdum. Yəni köynəyimi gətir oradan. Evə görə biraz laf böyüdü. Dəy, getdik biz. Bugün tətil olduğuma görə biraz gec durdum. Limon saat neçədir? 12:39. Yəni ki 12:11. 12. 11-ə qalmışdım. Yox, 11-ə qalmışam. Səhər yeməyi yeyib. Gedəcəyik Afurda şəlaləsinə, oranı sizə göstərəcəm. İndi buradakı gördüyünüz çayın şəlaləsinə gedəcəyik. Ondan sonra da Çənlibel gölünə gedəcəyik. Oraları sizlərə tanış edəcəm. Üç bucaq şəhəri gedəcəyik. Və oradan axı üç bucaqdır. Quba. Quba üç bucaq formasında, da belə. Tərkədən? Hə. Quba'nın formasında üç bucaqdır. Gəlin. Mən buradayım, bir gecə. Asana verdim o. Yox, mən. Asana verdim o. İşləri mən hara qoyum, hələ bilmirəm də. Bagaja. Kameramanımın telefonunu ağırladım. Gözlərləmə. Sən bir yeri gözlə. Ağacı göstərir də nə? Və ağacı mənə ad qoymuş kimi. Deyim. Mən öfkəliyinə. Maşının da bagajına girdi. Burada. Biraz şey var. Uçur. Ama əlimin üstündə oturdu. Oranda aç. Ona açıq. Çəkin aç. Hə. Nə oldu? Açmayaq bunları. Yəni, indi biz çəkdiyimiz bugün, yəni, bugün ayın nəçəsidir? 6-dır da. Hə. 6 may. Yəni, dünən 5... 6 iyon. Yəni, dünən 5 iyon idi. Yəni kanalımız 30 abunəyə çatdı. Ona görə də İnşallah bir gün 7 milyar abunəyə çatarıq. Yəni kanalda mən bir dənə də görməmişəm ki, bir dənə abunə düşsün də. Elə bir şey yoxdur. Bəzən özüm canlı abunə sayacağımın düz olub olmadığı üçün bəzən anamın telefondan çıxırdım, abunə olurdum təzdən, belə şeylər eləyirdim, amma ondan xaricində heç nə olmuyor. 30 abunəmiz var artıq. Əgər yoldan gedirsinizsə, maşından kəmərləri bağlayın. Avtobuslara niyə kəmər qoymuyor var, mən hələ də çalışıram. İndi biz çıxırıq.
bu yox. Sərbəzdən də məlumat verim, Azərbaycanın yarısı dağlardan ibarət olur. Yəni, şimaldan Qafqaz dağları, cənubdan da Talış dağlarıdır. Azan da vuruldu. Vuruldu. Axılır. Maşın gedir, maşın. Şəlaləyə gedən istirahətə gələnlərin nəzərinə Zibilləməyin, uşaqları nəzarətsiz buraxmayın, ərazidə od qalamaq olmaz. İstirahətə gələn qonaqların istirahətinə mani olan hərəkətlərə yol verməyin. Ehtiyatlı olan qayadan daş düşə bilər. Minik heyvanları ilə əraziyə girmək qadağandır. İçkili adamları nəzarətsiz buraxmayın. Məlumat verir. Odun qalma olmaz, heyvanla girmək olmaz. Tutul qapını unutmaqmaz, tamam gəl. Mən. Mən. Mən istəmərəm yada, mən istəmərəm. Ata bu tərəfdən gedirik. Ha, qalx. Yeməli gəlsin, onları necə pasiyyədə qarşılasın. Hüseyin. Mən buradayım, mən rahat olma, gəl. Gəl, getdik. Yavaş yavaş. Qabanı qatın. Hüseyin, yavaş yavaş get ki, ayağın qoşulmasın. Sağ ol mu, sola mı? Mən gələndə buranı düşəməyəcəm. Işıq gələn tərəfə gət. Gələn tərəfə. Nə olsun, problemli? Şəhsi dönüşəməyəcəm. Şəhə bax, yan yaşarı düşmək. Gələn yan yaşarı düşmək. Yan yaşarı düşmək. Thank you.
yoldaşının arxasındayıq. Bu şəhər mənim ən yaxşı xüsusiyyətlərindən biri də arxasında keçmək var. İndi də biz arxasında İndi biz gedirik Çənli Bel gölünə. Yəni Çənli Bel gölü yəni. Ha, yarım çıxdı. Belə desən Çənlidir, Çənli. Amma o çox azdır. İndi biz Təngəltidən çıxırıq. İndi gölə gedirik. Çənli Bel gölünə gedirik. Sizə videonun başında dediyim kimi artıq gedirik. Yubanı gəzirik. Gördüyünüz kimi ağaclar, dənələr, təpələr. Bu və əsil meşəlik yerlər. Buralardan biz keçmişdik. Tamam, bağış ağa. Bunun aşağısı. Ləman, Ləman bəy görək necə minədi? tut. Ayağını qoy, çıx, min. Ləman, sən kömək eləyə bilərsən ha? Telefon məndən önəmli deyil, onu qoy bura. Bura qoy. Bura. Yaxı, orası telefonu. Ayağım patladı. Mənimki bana rahat ol. Doy, Ləman, mənə tut. Qaldır. Qıcağını al. Rıx, bəb tut. Ay, qorxaq olma. Ay, ayağım. Ayağım əzildi. İstəyirsən getmək, itəliyim, gedib dəyəm. Yox, ha! Amma olur, ha, zaman itələ dəyək. Nəm, gücüm satmaz. İtələmə. Qurbağalar var burada. Telefonu tutaq. Ayağım qurbağalar. Ya, sən gəl. Mən minə bilmirəm, bax. Niyə? Bilmirəm. Macaraya çıxın. Buradan sürürüm. İləri! Ba-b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 a
Titanikdən hamınıza salamlar. Qıskana bilərsiniz.
mexanik gibisi yoxdur yani. Aram araq banmadım. Maqdan düşə aşağıdır. Qorxuram. Mən niyə buram indim kindir? İki saydan qorxursan? Qorxudun mən. Uta, bu gəmi. Burada qurbağa var. Mama. İçsən məsən nə deyir? Mən nə deyir? Əlimi uzatmışam. Nəşə? O nəşə gülməydi. Ata! Help! Help! Kəmək lazımdır. Buradan düşməyə. Hoppan düş. Oradan... Ayağım birdən bədənimə gələk. Superman ata gəlir. Aha, Superman. Superman. Deadpool. Ben söylemeyeceğim. Sen söylemeyeceksin. Gel. Gel, korkma. Hayır, iki kişisin buradan bıraktığın malı yapacağım. Kalmasan da bir akşam. Şeyin, sen eğer buradan bıraktığın atlanmağa korkursan ben sana sözüm yok. Olmasın. Atlan tezələ. Atla. Bir dəfə atlandı, ondan sonra dayanmayacaqsan. Düşüb atlanırsan, düşüb atlanırsan. Ay. Dəfə yataqdan yataq atlanırdım. Tezələ gəki kişi sənə ayıb dedi. Yaxşı get. Mən buradan atlanmaq istəmirəm. Sən bacararsan burada nədir ki, sən, sənin boyundan balaca bir şeydir. Sən boyundan balaca yerə atlanmırsan. Yox, olmaz. Boyundan balaca ayaqların, ayaqların səviyyəsi yerdən sənin boyundan balaca. Mən buranı yətdim. Gəl, əlindən tutmaqdan, əlindən tuturam, qopma, bıraxmıram. Valla tutmuşam. Sən şey eləyəcəm, qabağa təliyəcəm. Yox, yox, valla yox. Nə eləyəcəm? Heç nə, tutacam əlindən, yəni yüngül düşəsəm. Gələ. Amma mən buna gələndə budum qırıldı. Təzəm indi mən. Min də? Minəm. Ayağıla yuxarı çıx. O vaxt mən ayağım qırıldı burada. Ala qoy çıxarı yəfi. Am şey istəmirəm. Əşqərliyə gedəcəm mən. İstəmirəm. Əşqərliyə gedəndə müdam deyirəm. Tut görəm. Nasfarış. Ayağımı qoyuram. Niyə? Bir dənə saz, bir dənə toyuq. Ay, sağ ol. Mən bunu Ləmanın köməyi ilə qalxdım hələ. Qalx, qalx, qalx. Qaldıram, qaldıram səni. Ayağımı qoyuram. Mən də qaldım. Qoydum. Ayağımı qoy yuxarı. Hə. Ay. Yenə yıxdırdım. Necə çəkirsiniz? Bunu deyərlər. Sansür qoyarsan da bıraq. Sual nida heşlik oldu. Başda şey, bu gör haqqında şeylədim. Heşlik. Yox. Burak. Gördüyün Səmi. Səndə bel gölüdür. Buranın başqa bir adı isə Kırım gölüdür. Burada gördüyünüz kimi zibillər var. Bunları zibilləmək olmaz. Gölləri. Ona görə. Həm burada vətən. Həm burada vətənimizdir. Burada dincəlik. Həm də qurbağalar, balıqlar burada yaşayır. Həm də onlar boğulurlar məsələn. Suları çıxırlar. Ona görə. Zibilləmək olmaz. Buradakı göldən, burada şey göldə gördüyünüz kimi sakitdi, ancaq Tanyaltıdakı göl çox da sakit deyil idi, amma ora da gözəldi. Məsələn, amma burada lap da sakit idi, burada lap yaşıllıq var. Artıq bizim də videomuz bura qədərdir, Urzan bir videodan sonra. Vlog kanalımızı da əgər açmağımızı istəyirsinizsə, like atmağı, abunə olmağı unutmayın və yenə də like atmağı, abunə olmağı unutmayın. Sağ olun.